artıq may ayında bu müddət başa çatdığına görə biz də məsələyə müdaxilə elədik ki, vətəndaş buna görə cərimələnməsin. Bu məsələ bir mənalı şəkildə həll olsun. Son günlərdə kanalımızın izləyiciləri öz avtomobillərindəki plyonkaların sökülüb-sökülməyəcəyi barədə çox suallar ünvanlayırdılar. Plyonka məsələsi geniş müzakirə olunurdu. Sizlərdən gələn sualları millət vəkili Fazil Mustafa'ya ünvanladıq. Bütün sualları geniş formada sizlər üçün izah elədi. Fazil Mustafa ilə plyonka barədə olan geniş reportajımızı sizlərə təqdim edirik. Suallarınıza cavab tapmaq üçün sona kimi mütləq izləyin. Nəyə görə Azərbaycanda plyonka məsələsi gündəmdən düşmür? Plyonka məsələsi ona görə gündəmdən düşmür ki, Azərbaycanda bu məsələ ilə bağlı belə bir kompleks var ki, bunu müəyyən mövsüm üzrə tapmaq mümkündür. Digər mövsümdə bu təhlükəsizlik baxımından uyğun gəlmir. Bunu üsulə də dövlət yol polisi bunu əsaslandırır ki, müəyyən problemlər var. Amma Avropa İqtisadi Konvensiyasında bu üsul maddədə göstərilir ki, hər hansı bir təhlükəsizlik elementi yaratmır. Yəni 75% görmə məsafəsi olursa, arxa tərəfi, bunun böyük bir problemi olmuyor. Ona görə də biz də o konvensiyanı yəni imzaladığımıza görə bu məsələdə bir mənalı şəkildə qanunvericilikdə dəyişiklik olmuş. Fikrimcə bu əvvəllərdə ancaq Daxili İşlər Nazirliyi və başqa dövlət yol polisi bunu cərimələr tətbiq edilməsi ilə bağlı müəyyən addımların qarşısını aldı, təxirə saldı bunu dekabr ayında və bununla bağlı da müəyyən qanunvericilik layihəsi təqdim olunur Milli Məclisə. Və bununla istiqamətdə biz də artıq may ayında bu şəkildə həll olunmaşa çatdığına görə biz də məsələyə maşın edirik ki, idarə və cəmələmdən heç məsələ bir mənalı şəkildə icazə vermək lazımdır. Bu proses hətta demək, bu daha çox zavodda istehsal olunan maşınların əgər plyonkalarına aiddir. Çünki onların da sökülməsini bir sokallarda tələb edirlər, bu düzgün deyildir. Amma əlavə insanlar hansısa bir şəkildə pərdə, plyonka və başqa vasitələr istifadə eləmək istəyirlərsə, qanunda nəzərdə tutulandan əlavə, onda biz variant təşkil elədik ki, bunun üçün də önərişli formalar, hansısa bir adımlar atmaq, nəzərdə tutmaq olar. Bu, təbii ki, simbolik qiymətlərindən, yəni bütün hallarda buna görə cərimə tətbiq olunmaz. Və bu da təlimatı da, təbii ki, dövlət yol polisi hazırlayır ki, hansı formalarda bunu etmək mümkündür. Və bu baxımdan da məsələ öz həllini tapacaqdır. Ümid edirəm ki, indi də açıqlama verildi dövlət yol polisi tərəfindən ki, buna görə vətəndaşlar, sürücülər cərimələnməyəcəklər. Yəni bu məsələ əslində müəyyən dərəcədə yekun vuruldu. Siz plyonka istifadə edirsinizmi? Yox, mən istifadə edəmirəm. Mən ümumiyyətlə buna zərurət də çox görmürəm. Burada bir dənə nüans var ki, gecə vaxtı maşın sürəndə arxadan gələn maşının demək işıqları müəyyən dərəcədə maneçilik görədir. Amma özünüzü 20-30 il əvvələ qoyanda baxırsan ki, o vaxtda maşını normal avtomobil idarə edirdin. Belə bir problem yox. Yəni, zavoddan necə maşın çıxıbsa, mən əslində o cürdə istismar olunmasının, istifadə olunmasının tərəfdarıyam. Amma bu, əhalinin müəyyən bir hissəsi bunu istəyirsə, olar. Hətta mən sizə deyim ki, məsələn, Gürcüstanda nömrələrlə bağlı qiymətlər qoyuldu. Kim istəyirsə hansı nömrəni, hətta öz adını da belə maşının demək, müəyyən dərəcədə o nömrə hissəsinə qeyd eləyə bilər. Pulun ödəmə ilə bunu eləyirlər. Bu biraz mənim üçün biraz şöhrət pərəstlik amili kimi gəlir. Nə maşınımda o zerkalına deyilən nömrə istifadə eləmişəm indiyə qədər, nə də plyonkada. Çünki buna açığı 3 metrlik, 4 metrlik hasar çəkmə kimi bir şey kimi baxıram. Maşının içi göründü, görünmədi. Bu insanın yəni özünə uydurduğu kompleksdir. Avropada çəpər yoxdur. Amma hamı normal yaşayır, heç kimdə heç kimin həyatına müdaxilə edir. Bizdə 5-3 metr, 4 metr betonla çəpər çəkirlər özlərini gizlətmək üçün və bundan da özlərini qorumuş olurlar. Belə açığı anlayış bizə yaddır. Amma vətəndaşın tələbi varsa, hər hansı bir şəkildə onun yüklənməsinin tərəfdarı deyilir. Ona görə də bunun qanunda əks olunması məncə yerində olar. Plyonka nə dərəcədə vacibdir? Vacib məsələsi deyil, çünki təbii ki, kimlərsə istəyir ki, günəşdən əsas qorunmaq üçün əsas olur. Bu da müəyyən zərurət var. Kimlər ki, məsələn, hər dəfə maşınında 3-4 adam daşıyırlarsa, onlar üçün əziyyət olur. Amma bu görmə məsafəsinə, təhlükəsizliyi ilə bağlı problemə əgər gətirib çıxarırsa, onun ölçüləri var. Yəni, əsasən yan şüşələrin
demək arxa yan şüşələrin və arxa demək şüşənin plyonkalanması, amma bununla belə arxanın əgər pərdə vurulursa 75% ən azı demək pərdələnməsi və ondan sonra hissənin görünməsi. Çünki arxadan gələn avtomobili manevr etmə imkanlarını müşahidə etməlisən. Və o baxımdan da belə bir problem təbii ki bir çox sürücü üçün vacib sayılır. Əgər bu deyək ki müəyyən dərəcədə bir rahatlıq yaradırsa, bir komfort yaradırsa, insan hər halda komfort seçmə haqqı da var. Ona görə də buna normal yanaşmaq lazımdır. Plyonkalı avtomobillərin cəmiyyət üçün hər hansısa bir təhlükəsi varmı? Cinayət falan və yaxud da başqa bir şey görə? Yox, heç bir təhlükəsi yoxdur. Təbii ki, müəyyən cinayətkar aləm üçün də müəyyən dərəcədə əlverişlidir. Müəyyən qapanmaq, özünü gizlətmə baxımından. Amma bununla cinayətkarlığa qarşı mübarizənin bu forması yoxdur. İndi texnoloji imkanlar kifayət qədər genişdir. Maşınların nömrəsi hansı qeydiyyatda və yol hərəkətində də istənilən texniki qurğular quraşdırılıb, müşahidə imkanları var, kameralar var. Bu baxımdan da bu hər hansı bir şəkildə ciddi əlahiddə problem yaratmır, cüzi problem yaradır. Çünki şəffaf olsa daha polisin işi daha rahatlanır ki, ən azı müəyyən eləyə bilir ki, maşında neçə adam var, hansısa bir problemli maşınlarda, təbii ki, avtomobillərdə. O baxımdan biraz işini asanlaşdırır. Amma yol hərəkətinin təhlükəsizliyi baxımından heç bir problem yaratmır. Ona görə də bu məsələdə məncə loyal yanaşmaq dövlət orqanlarının da borcu. Milli Məclis plyonka ilə bağlı iç müzakirələrinə vaxt başlayıb. Bu başlamayıb hələ, çünki bu məsələ təqdim olunanda Milli Məclis artıq buraxıldı və yenidən seçkilər keçirildi. İndi də yeni fəaliyyətini yeni-yeni bərpa edir. Ona görə də çox güman ki, komitələrdə bu məsələ müzakirə olunandan sonra Milli Məclisin müzakirəsinə çıxacaq. Hələ ki, bundan bağlı hansısa bir, dediyim kimi, artıq cərimə tətbiq edilməsi olmadığına görə, artıq bu niyyət dövlət yol polisi tərəfindən açıqlandı. Ona görə də bunun tələsik bir yeri yoxdur. Yəqin ki, məsələ baxılır bir dəfəli aydınlıq gəlir. Sizə fərdi suallar olduğumu, məsələn, sürücülər tərəfindən plyonka ilə bağlı? Yox, bununla bağlı sadəcə ictimaiyyətdə, sosial şəbəkədə, başqa yerlərdə tartışmalar olduğuna görə mən öz təşəbbüsüm də məsələyə qarşı. Bu məsələdə vətəndaşın vəziyyətini yüngülləşdirmək üçün, çünki indi koronavirus dövrüdə əlavə də cərimə, əlavə də vətəndaşın yüklənməsi heç kimin ürəyindən deyil və istərdi ki, bu məsələdə problem həll olsun. Bəziləri anlayışsız insanlar çoxsu mənim açıqlamamdan sonra düşünürlər ki, mən məsələn ödənişli variantı deyəndə büdcəni doldurma məqsədi ilə verirəm. Mən vətəndaşın hesabına büdcəni doldurulmasın ümumiyyətlə əleyhinəyəm. Bunu sadəcə qaydalardan hər hansı bir kənar zavodun istehsal elədiyi maşının tutaq ki, o plyonka və başqa məsələlərdən istifadəsi yaxud da verilən standartlardan kənara çıxan insanlar üçün mən nəzərdə tuturam ki, bu imkanda tanınsın ki, kimsə məsələn bahalı nömrə almaq istəyirsə, şöhrətpərəst istəyir ki, bu nömrə olsun, onda o nömrəni o formada istifadə edə bilər, gedib ala bilər. Sizdən başqa hansı millət vəkilləri bu mövzuda belə aktivdirlər? Açığı, mən başqa bir çıxışa rast gəlmədim, amma ümid edirəm ki, hamısının bu məsələdə yəni, mövqeyi müsbət olacaq. Yəni, kimsə həm də özləri də avtomobil idarə edirlər, ona görə də onların özləri üçün də çox lazımdır və elə daha çox, ən çox plyonkanı kim istəyir, vəzifəli şəxslər, yaxud da məmurlar, ya başqaları biraz da cəmiyyətlə çox şəxsi həyatını, ya özünü görünməsinə çox maraqlı olmurlar. Hesab edirəm ki, burada kiminsə etiraz edəcək bir niyyəti olacağını düşünmürəm. Bu məsələnin sürücülər tərəfindən belə desək, sürücülərin xeyrinə olma ehtimalı varmı? Əlbəttə, artıq var da. Var ki, Daxili İşlər Nazirliyi və bir jest elədi, çox yaxşı bir addım atdı. Bunu elə Nazir Hörmətli Vilayət Eyvazovdu, özü də elə ötən il bu məsələni təşəbbüskarı kimi çıxış elədi və özü dayandırdı bu prosesi. İndi də görsünüz, yenə də tapşırıq verdi ki, mövzunun üzərinə hələlik qayıdılmasın, Milli Məclisdə baxılana bilər. Yəni, öncə də vətəndaşlar narahat olmamalıdır. Məsələ baxılanda da biz hamımız sürücülərin, vətəndaşların xeyrinə, onun marağına uyğun çıxış eləyəcəyik, çalışacaq ki, məsələ əlini tapşırıq. Mən ona görə bunu inamla demirəm ki, mənim dediyim qanun layihəsi ya qəbul olunacaq məsələ kimi anlaşılmamalıdır. Çünki mənim bir səsim var. Amma biz çalışacağıq ki, bunu təsir eləyək, fikirlərimizlə bu qəbul olunsun.